Dorot xosatoluşon xedo başma ovan budu. Çıla dami rınada nüya sori de miladi aşmardi de azu nun zamnenin sori dami rınada ama umruj de toluşi sibrişi de toluşa toluşi moğuna Muhtar Respublika Salvajani, Holya'da Ece Prezidenti, Holya'da Avrupa'da Çı Hükümeti, Toluşi Mığına, Mığını Muhtar Respublika Muacira Hükümeti Prezidenti Aleyküm Hümmeti ve Vindimun Kardamon. Dorot Şine Aleyküm Aboli. Dorot Beşme. Arvaktı kaybı bu. Bu bakşan. Azunam ki şuma çama halkı çaşoşni baduyon. İşte deli sukhani baftiyon. İşte deli sukhani baftiyon. Hem Toluşa da hem Türkiye da. Çay ama başma kali parson badumun. Bu hamiyanan. Şuma çaşın rüşin. Çama hosa kalk. Navada de yola çile dami. Çayran de miladi aşmardı dami. Nua soru şümeni tebrik kardım. Hıdo şüme dalı arzuyon ve vire burasını. Nua sor beşme kav de şoya kabun da şu. İnşallah. Çımır xosa kalt. Hıdo şüme deşmeni fırsatı çay dastı bıstanı. Çay besareti ebastı. Şümeni çarşı Hoş bu kör inşallah. Çeme jimonu rezes, haçar, çeme üçten dast edey. Ama işte harabaktatim on, hoşbaktatim on, giren pidem on be, ve pe ay be dast vardır o, çay ruada, bu haşem on. Ki deşte cani, ki deşte zinay, Çi deşte moli, puli, çi deşte zvoni, bepi, mubarze, bubu. Çeme xalq çi kadüsyon anuzi. Kadüsyon çoknay, makinonavuş İskender iş mod kardı çoksunda. Bu barada Tarıkhan Nıvıştun ve işon Nıvışta. Isat bepi, Çeme jago cigamanda halk bu çi üçte jimoni haki ve zvon vardı bu tarz. Okulum hak ve me hıdo doğaşı. Ömrüş hemme toluşun ve igle toluş peni gardo. Çeme ko şeşi sat bebi. Çeme vamayon ne ve neticeyon Harabakta, Hoşbakta Beyru, Çeme, İgle Romanisti. Çabon Hoşbaktatır Roysa her şey. Bu anın ibu bana. Beyandı das bıgatamı. Çımı hosa kal. Deşmene de hiç kayna düz beni beş. Şümeni seni beton tebrik kardım. Çaçonun ruşin. Yola çile id, iyanına sorun. Bud bu bu. Hıdo amona da bıra, bıvam. Bıjı çeme seranga perçem, bıjı toluşu halk, bıjı toluşum, bıjı çeme toluşustam. Ve sağ başına bu, şuna hobum. Isatan az tırkı zvonadı. Başıma müracaat bakardım ki, çeme toluşum tırkı nızna Nizlerimle hissi, babonla işte tebriki Rusne Pide. Aziz ben talış kaldım. Bir neçe gün bundan, bir gün bundan kabak talış kalgının en aziz bayramlarından biri Böyük Çile dahil oldu. Bu münasebetle hamınızı tebrik ederim. Karşıda Talış halkının
hayatında yeni bir il olan 2019. il daxil olur. Yeni il daxil olur. Milad tarixi ilə, yeni il münasibəti ilə də qalbınızı təbrik edirəm. Ona xoşbəxt həyat, bütün arzularına çatması, evlərinə şad xəbərlərin daxil olmasını, səadətin əskik olmamasını arzulayıram. İstəyirəm ki, Talış xalqı öz gələcəyini öz istəyi kimi qurmaq ixtiyarına malik olsun. Bu malik olma uğrunda bu məsələdə bütün Talış xalqının övladları birləşməyi qarşıdakı milad ilində özlərinin ən vacib həyatı amalı saysın. Təsəvvür edin, bizim xalqımız həmişə öz mərdliyi ilə seçilib, hər yerdə tanınıb. Hamınız bilirsiniz ki, mən öz Talış qardaşlarımla bacılarımız da iştirak edirdi. Qarabağ müharibəsində iştirak eləmiş. Mən ətrafımda olan o Talış balalarının, Talış kişilərinin necə mərcəsinə güllə qabağında sinə gərdiklərini görmüşəm. Yaşamışam. Fəxr eləmişəm. O fəxarət hissi həmişə mənimlə ölənə qədər yəqin ki, mənimlə olacaq. Güllədən heç vaxt qorxmayan mənim Talış bacı qardaşım, mənim millətimin mərd övladları bu gün çox cılız hisslər qarşısında bəzən aciz qalırlar, geri çəkilirlər, özlərinə sıxılırlar. Böyük ümidlə arzu eləyirəm ki, qarşıdakı ildə xalqımızın bütün övladları öz mənliyinə söykənməklə, milli varlığı ilə fəxr eləməklə, o dünyada olduğuna görə şərəf duymaqla öz həyatını qurmaq üçün, bir yerdə olmaq üçün hər nəydə, hər vasitədən istifadə edəcəklər. Nə üçün Talış? Bu xalq öz dilini saxlamaq üçün hansısa ixtiyar haqqına sahib olduğunu dilə gətirə bilməsin. Bu məhdudiyyəti, bu qadağanı ona heç kəs qoya bilməz. Heç kəs onu bu istəkdən, arzudan saxlaya bilməz. Əgər qanunlardasa Azərbaycan Respublikasında yaşayan Talışların bu qanun, o ölkənin qanunları daxilində bu ixtiyara sahibdir. Başqa ölkədə yaşayan Talışlar da yaşadığı ölkələrin qanunlarına görə həmin ixtiyara sahibdirlər. Bu qadağanı onlara qoyan hər hansı bir fərd ancaq Talışa öz düşmənçilik münasibətini qabarıq formada büruzə verir. Biz isə dostumuzla düşmənimizi tanımağı bacarmalıyıq. Düşmən həmişə düşməndir. O heç vaxt bizə dost olmaz. Çalışay, hər bir Talış, başqa bir Talış qardaşı ilə, bacısı ilə daha yaxın, daha mehriban olmaqla Talış xalqının yaşamı uğrunda, onun hüququ, haqqı uğrunda mübarizədə birləşməyə cəhd eləsin. Bunun üçün hər kəs öz imkanı daxilində gücü çatanı eləməyə borclu olmalıdır. Özün borclu saymalıdır. Kim öz varı ilə, kim öz pulu ilə, kim öz danışığı ilə, kimisi öz elmi ilə, bacarığı ilə, tutduğu mövqe ilə bu işdə iştirak eləməlidir. Bir millətin dili ölürsə o millət də bastırılır. Biz imkan verməməliyik ki, bizim millətimiz ölsün, yaşamalıyıq. Əgər biz öz adımızla, öz milli qürurumuzla yaşasaq, daha çox hörmətə sahib olacağıq. Kənardakılar daha çox bizə hörmət eləyəcəklər. Özünə, öz milli mənliyinə, ləyaqətinə, şərəfinə hörmət edə bilməyən hər bir Talışa kənardan heç kəs hörmət eləməz. Ona sadəcə adi bir insan kimi baxacaqlar. Ən yaxşı halda. Pis halda isə qul kimi, nökər kimi, vasitə kimi ondan istifadə eləməyə çalışacaqlar. Mən çalışardım. Talış xalqının hər bir övladı çox istərdim. Və xahiş edirəm, yalvarıram sizə, öz ixtiyarınıza sahib olun, mənliyinizə sahib olun, şərəfinizə sahib olun, öz adınızla başucu yaşamağı hər nədən üstün tutun və başucu yaşayın. Daima Allah amanında olun, Allah sizi qorusun, yaşasın Talışistan, var olsun Talış xalqı, var olsun Talış xalqının
Talış xalqı üçün müqəddəsə çevrilən, artıq hamı tərəfindən qəbul edilən üçrəngli bayrağı. Hamınızı bağrıma basıb öpürəm. Var olun, sağ olun. Sizə söykənərək biz də sizin övladınız kimi ucalardan səsimizi demək gücünə malik olacağıq. Allah bütün Talış xalqının önündə durub sipər kimi onun gələcəyinin xoşbaxt elementlərini, xoşbaxt istiqamətlərini yaradan övladlarını da qorusun. Siz də onları qoruyun. Onlar sizin ən qiymətli övladlarınızdır. Onların varlığı sizin yaşamağınız uğrunda mübarizədir. Sizin yaşamağınızın bilavasitə təməli əsasıdır. Sağ olun. Hamınızı bağrıma basıb öpürəm. Var olun. Siz də çox sağ olun. Əlikrəm Bəli, məsələ burasındadır ki, biz bu gün sizin təbrikinizi eşitdik. Həm Talış dilində, həm də Azərbaycanlı deyək də türki dilində. Bu da ki, əlbəttə ki, elə belə deyil, yəni deyək ki, təsadüf deyil. Siz həm talışların, həm qeyri talışların, yəni bizim zonada, torpaqda yaşayan insanların prezidentisiniz və həm də ki, talışlar ki var, onlar talış dilini biraz pis bilir, onlar da sizi başa düşməlidirlər. Bizə sizin ünvanınıza ünvanlanan çoxlu suallar var. Biz istərdik ki, bugün bu bayram axşamı, bu bayram ərəfəsində, bu bayram belə deyim belə ovqatı ilə bəzi sualları sizə ünvanlayaq və siz də öz stiliniz kimi, qəşəncə bir axsaqqal kimi, bir orator kimi o sualları cavablandırasınız. Razısınız? Buyurun. Əncə mən bayram söhbətindən sonra sualların hansı formada, hansı məqsədlə necə yönəldildiyini bilmirəm. Nigarançılıq da yoxdur. Mən inanıram ki, suallara cavab verəcəm. Əncə bu bayram ərəfəsində əgər suallara cavab verəndə haradasa fikirlərimdə dolaşıqlıq və yaxud kimlərinsə qanqarasından səbəb olan fikirlər söyləsəm, onda məni üzrlü sayın, bu məndən asılı deyil də, artıq bu aparıcının istəyinə mən bu suallara cavab verirəm. Və heç istəməzdim ki, bayram ərəfəsində başqa mövzularda biz söhbət edirik. Çox sağ olun ki, siz öz axsaqqal o qürurunuzu həmişə saxlamışsınız və biz hələ bununla da qürur duyuruq. Ərkan Boylu, çoxlu suallar var. Birinci sual, sizin Avropada elan elədiyiniz Talış Muğam Muxtar Respublikasının müasir hökuməti barəsindədir. Mümkünsə bu barədə xalqımızı bəzi anlaşılmaz cəhətlər var. Yəni, bunlar elə başa düşdürürlər ki, əgər Talış Muğam Muxtar Respublikasının müasir hökuməti yaranıbsa, bunun funksiyaları ki var, hansı ki bu bugünkü gündə insanlara nə bilim, nə elə bilər, nə elə bilməz. Yəni, bu nöqtəyi nəzərdən siz bunu qəşəng bilirsiniz, mən haraya demək işarə edirəm. Və bir də çox istəyirlər ki, onlar bilmək istəyirlər ki, Avropada bazalanan, yəni qərarlaşan bu hökumət bu dəqiqələrdə hansı işi görüb və onların qabağında hansı planlar var, yəni, xalqımızın gələcəyi rivahınamına, yəni bizim səsimizi, bizim haqqımızı Avropada müəyyən institutlara və müəyyən yerlərə çatdırır və çatdırmaq yolunda necə çalışır? Buyurun. Mən hesab edirəm bu sualı haradasa sizin əvvəlki verilişlərinizdə qismən də olsa cavab vermişəm. Əgər bu sual yenə yaranıbsa, təkrarən bir də cavab verməyə cəhd eləyəcəm və əgər təkrarçılıq eləsəm, məni üzrlü sayın, çünki sual təkrardır. Məsələ belədir ki, biz yeni, necə deyərlər, bir belə sovet kəşf eləmirik. Biz dünya praktikasında istifadə olunan qayda və siyasi oyun formalarından istifadəyə cəhd edirik. Siyasi oyun formalarının müxtəlif növləri var. Məsəl üçün, götürək dünyanın ən aparıcı dövlətlərindən biri olan Böyük Britaniyada, əgər hər hansı orada əsasən iki partiya
hakimiyyət uğrunda mübarizə aparır seçkilərdə. Partiyalardan biri əgər məğlub olursa, onlar heç də bunun üçün darıxmırlar. Həmin andaca özlərinin normal fəaliyyət göstərə biləcək, nəzəri fəaliyyət göstərəcək biləcək kölgə kabinetlərini yaradırlar. Hələ bu təqribən bizim Avropada yaratdığımız mühacir hökuməti də o kölgə kabinetlərinin bir nümunəsi kimi formalaşıb və nəzəri cəhətcə siyasi oyun qaydalarını dərindən mənimsəmək xatirinə fəaliyyət göstərməyə başlayıb. Bu bizim çoxdankı arzumuzdur. Çünki Talış Muğam Muxtar Respublikası elan olunub Xalq Məclisində onun əsas sənədləri təsdiq ediləndən sonra Azərbaycan Respublikasının parlamentinə, o vaxt ki parlament bir vardı buraxılmış parlamenti, o Azərbaycan Respublikasının Ali Soveti idi. Bir də Ali Sovetin içərisində analoqu olmayan formada bir qondarma parlament yaradılmışdı. Adına da qoyulmuşdu Milli Məclis. 350 nəfərdən ibarət parlament nümayəndələrinin haradasa 7-də 1-i hissəsi, heç yarısı da yox, 7-də 1 hissəsi 50 nəfəri cəmi götürülmüşdü. Bu 50 nəfər özləri öz aralarında razılaşma qaydası ilə Milli Məclis yaratmışdılar. Biz isə müraciəti Xalq Məclisində qəbul eləyəndə qəbul elə formada qəbul elədi ki, daha legitim orqana müraciət eləyə. Çünki Milli Məclis nəzəri cəhətcədə, praktik cəhətcədə, dünya demokratiyası prinsipləri cəhəti ilə də legitim görünmürdü. Necə bayaq qeyd elədik, Azərbaycan Respublikasının xalq tərəfindən seçilmiş parlamentinin 7-də 1 hissəsi, cəmi 50 nəfərin birləşdirən bir parlament yaradılmışdı saxta yolla və o parlamentdə qərarlar, qanunlar qəbul edildi, Respublikanın taleyi müəyyənləşdirildi. Biz isə Ali Sovetə müraciət elədik və həmin Ali Sovetə müraciətimizi də şəxsən mən Ali Sovetin sədrinə təqdim eləmişim. Əlbəl, poçt vasitəsilə də göndərmişik, mətbuat vasitəsilə də elan olunmuşdu və Talış Muğam Muxtar Respublikasının Xalq Məclisinin qəbul elədiyi qərarda göstərildiyi kimi xahiş eləmişdi ki, Azərbaycan tərkibində bizim Muxtar Respublikanın varlığını təsdiq eləsinlər. Varlığı olduğunu qəbul etsinlər. Üstündən 25 ildən xeyli vaxt keçir. Bu günə qədər nə o vaxt ki, Ali Səqət toplanıb bizə cavab verdi, nə o qondarma saydığımız o Milli Məclis bizə cavab verdi, nə də ki, sonraki seçilmiş parlament heyətlərinin tərkibində bu məsələ müzakirə olundu. Bu günə qədər bizə cavab verilmir. Deməli, hüquqi cəhətdən əgər Talış Muğam Muxtar Respublikasını 250 nəfər xalq nümayəndəsi elan eləyibsə, təsdiq eləyibsə, onda əgər bunu bir qanunu sayırlarsa, əgər legitim saymırlarsa, onda mən də Azərbaycan Respublikasının ola bilər ki, legitim salmayım. Çünki 18-ci ildə, çünki Azərbaycan indiki Respublikası, Azərbaycan Xalq Cümhuriyyətinin xələfi sayır özü və bu xələf onda legitim deyil. Ona görə ki, Azərbaycan Xalq Cümhuriyyəti cəmi 26 nəfər ilan eləmişdi. 250 nəfər 26 nəfərdən 10 dəfəyə qədər çoxdur. Özlə ki, hər tərəfli bütün Talış Muğam Muxtar ərazisinin əhatə eləyən insanların seçdiyi nümayəndələrdən ibarət idi. Həmin adamlar yerli və o vaxt ki, Azərbaycanın Ali Sovetinə seçilmiş adamlar idi. Xalq tərəfinə seçilmiş nümayəndələrdi və onların iştirakıyla bu məclis keçirildi və Talış Muğam Muxtar Respublikasının varlığını təsdiq elədi. Talış Muğam Respublikası ərazisində yaşayan insanlara hörmət edilsəydi və bu Respublika haqqında hər hansı bir qərar çıxarılardı, heç olmasa imtina qərarı çıxarılardı. Yoxdursa, deməli,
hukuki cəhətdən danışmağa Muxtar Respublikası var. Və o fəaliyyət göstərməlidir. Əgər vətənimizdə buna bizə imkan verilmirlərsə fəaliyyət göstərməyə, bu son mən həbsdən çıxandan 15 il müddətində daima çalışmışam ki, Talış xalqının, eləcə də o ərazidə yaşayan insanların birgə nümayəndələrindən ibarət mühacir hökuməti yaradılsın və Talış Muğam Muxtar Respublikasının nəzəri idarəçiliyi mexanizmini həmin adamlar işləsinlər, nəzəri cəhətçə onun idarə olunmasında iştirak eləsinlər və həmin Muxtar Respublika arasında baş verən hər bir hadisəyə münasibətlərini bildirsinlər. Bu 15 il müddətində Avropada kifayət qədər demək olar ki, Talışın və Talış Muğam Muxtar Respublika arasında yaşayan insanların nümayəndələri demək olar ki, yox idi. Əsasən bizim bölgəmizdən, bizim halımızdan insanlar Rusiya işləməyə, çörək dalıyca gedirlər. Avropaya getmirlər. Ancaq son bir ildə isə artıq gənclərimiz Avropaya üst tuturlar. Avropaya gəlməyə başlayıblar. Və onlar Avropaya gəlirlər və Talış xalqının yaşamı, ümumiyyətlə Talış Muğam Muxtar ərazisində insanların gələcək xoşbaxt həyatının qurulması üçün maraqlı fikir ya ideyalar daşıyıcılarıdırsa, onlarla həmin mühacir hökumətin qurulmasını biz aramızda müzakirə elədik və qərara gəldi ki, onun yaradılmasını elan eləyək və nə qədər ki Talış Muğam Muxtar Respublikasının prezidenti kimi hələ ki mənim prezident funksiyalarıma hər hansı formada bir fəaliyyət göstərən, maniçilik törədən bir səbəb olmadığından fəaliyyəti bərpa eləyək və mühacir hökumətində gənclərin iştirakı ilə Talış Muğam Muxtar Respublika ərazisində insanların həyatının qurulması üçün nəzəri və siyasi proseslərin daima öyrənilməsi, nəzərdə saxlanılması, müxtəlif ideyaların irəli sürülməsi, baş verənlərə münasibətlərin göstərilməsi, orada dövlət idarəçiliyində baş verən nöqsanların müəyyənləşdirilməsi və gələcək üçün bütövlükdə çox ola bilər ki, Azərbaycan Respublikası özü üçün də nümunə ola biləcək proseslərdə iştirak eləməsi, onlara münasibətlərin tənqidi formada qurulmasını təşkil eləyək. Və şükür Allah'a ki, son 3-4 ay ərzində mühacir hökumətin nümayəndələri öz savadları ilə, bacarıqları ilə, qabiliyyətləri ilə, əzimləri ilə, mənsub olduğu xalqa məhəbbətləri ilə, onun gələcəyinin xoşbaxt elementlərinin yaradılmasında həvəsli olmaları ilə pis nümunə yaratmıyorlar və proses gedir. Onlar öz sıralarında daha çox Talışın savadlı gənclərinin, o təkcə Talışın yox, ümumiyyətlə Talış Muğam ərazisində yaşayan insanların, orada Malakanlar da var, Türklər də var, başqa millətin nümayəndələrin də var, hamısının qardaş kimi birləşərək bir yerdə mühacir hökumətinin fəaliyyətini, bu siyasi oyunun qaydalarının tam müəyyənləşdirilməsi üçün əllərindən gələni eləyirlər və mən onlara hələ ki minnətdaram və razıyam. Hesab eləyirəm ki, onların üzərinə düşən vəzifələrin ötəsindən uğurla gəlirlər və daha da fəaliyyətlərini genişləndirəcəklər, daha da münasibətlərin, bu hökumətin fəaliyyətinin hər sahədə qurulmasına yönəldəcəklər. Hesab eləyirəm ki, Şinəboğlu, mən sizin verdiyiniz suala, ya sizə ötürülən suala qismən də olsa cavab verə bildim. Əgər haradasa nə isə unutmuşam, qayış eləyirəm, yadıma salın, mən xatırlamaza cavab olaraq fikirlərimi yenə də əsaslandırmaya çalışıram. Rica edirəm, çox gözəl, ətraflı cavab idi. Bir də, bilirsiniz, suallar başqa-başqadır. Bilmirsən, hansı sualı verəsən, hansını saxlayasan. Yəni, mən istərdim ki, rotasiya usulü ilə, yəni dalbada olsun sual. Amma belə bir sual veriblər, mən o sualı sizə ünvanlanmağa
məcbur qalmışam. Mənə sual edirlər ki, Ələkəm Hümmətova biz istərdik ki, ondan soruşaq. Biz bilirik ki, Azərbaycanda xalq hərəkatı başlayanda deyirlər, Azərbaycan xalq cəbhəsinin o 9 nəfər idarə heyəti olub. Orada, deyəsən, siz olmuşsunuz əsas, talış. Bir də Əli Nasırovu, hər halda siz bilərsiniz, indi onu siz danışarsınız. Və məhər deyir, Ələkəm Hümmətov onda... Anlamadım. Bəli. Anlamadım. Xahiş edirəm, bir də dəqiqləşdirin. Azərbaycan xalq cəhbəsinin, ya Lənkəran xalq cəhbəsinin. Azərbaycan xalq cəhbəsinin quranda, ya onlardan 9 nəfərdən biri siz olmuşsunuz. Belə sual yazıblar. Mənim sualım deyil bu. Hə, anladım. Ancaq sualın qoyuluşunda nə isə çatışmamazlıq var, mən izah edirəm. Bəli, ona görə mən, onlar istəyərdilər ki, yəni bu... Azərbaycan xalq cəbhəsi yarananda bu 9 nəfər olub, neçə nəfər olub bu, bunun ilk demək bünövrəsini qoyanlar. Onlar istərdilər ki, yəni bu ideya haradan gəldi, yəni bu sizdən başqa orada var mı talış və ikinci orada sualın quyruğu budur ki, yəni necə deyərlər dalısı, deyir ki, yəni Ələkəm Hümmətov onda məyər onun siyasi hazırlığı ona imkan vermədi ki, görsün ki, bunlar həqiqətən elə onda talışı sevmir, talışı istəmir və talış üçün müsbət heç bir fikirləri yoxdur. Bu barədə sizin fikriniz çox maraqlı olardı. Əvvəli, sual üçün çox sağ olun, minnətdaram. Onu verən kimdirsə ona da minnətdaram. Bu sualı hazırlayanlara da minnətdaram. Hamı, ola bilər ki, sualı verənlər gəncdirlər. Bizim yaşadığımız dövr haqqında o qədər də məlumat sahibi deyildir. Biz Sovet tərbiyəsi almış, Sovet dövründə yaşamış insanları, həyatımızın böyük bir hissəsini, demək olar ki, 40 ildən çoxunu, Sovet rejiminin tərbiyəsini demək olar ki, almışıq. Pioner olmuşuq, komsomol olmuşuq, partiyanın üzvü olmuşuq. Beynəlmiləlçi olmuşuq, məktəblərdə bizə olan tərbiyə millətçilik əsasında olmayıb, bütün millətlərin qardaş olmasını, ancaq siniflərin ayrı olmasını bizə aşırlayıblər, deyiblər və o ruhda da tərbiyə almışıq. Şəxsən, mənim yadıma gəlir, mən tələbəliyin ilk illərində yataqxanada yaşayanda məndən soruşurlar, haradansa, girdim Lənkərana, Lerikdə doğulmuşam, Lənkəranda böyümüşəm. Belə bir cavab verirdim. Mənə deyirlər, talışsan. Mənə çox qəribə gələrdi və bəzən özümü çox ağır hiss eləyərdim. Baxıb, talış, anlaya bilmirdim. Bəzən də ifadə üçün üzr istəyirəm, indi çox xəcalət çəkirəm. Mənə talış deyəndə, lap bəzən özümü təhqir olunmuş hiss eləyirdim. Tərbiyəmiz buydu, münasibət bizə belə idi, görməmişdi. O sizləyən dövrlərdə xalq cəbhəsinin yaranma prosesi ayrı-ayrı dövrlər üçün ayrı-ayrı məqamları özündə yüklədi. Lənkəranda biz 88-ci il hərəkatından sonra, 88-ci ildə Lənkəranlar Astarada daha intensiv formada Qarabağ məsələsinə etiraz olaraq orada tədbirlər həyata keçirdi və o tədbirlərin nəticəsi o dövrki Sovet maliyyə sistemi üçün böyük zərbə oldu. Haradasa bizə o vaxtı deyirlər ki, neçə milyonlarla qızıl pulla biz kömrü məntəqələri bağlamaqla Sovet hökumətinə ziyan vurmuşuq, Sovet dövlətinə ziyan vurmuşuq. Bizə belə iddialar da irəli sürdürdülər. O proseslər başa çatandan sonra 89-cu ilin ilk dövrlərində o həmin dövrdə ittifaq miqyasında yenidən qurma adlı bir proses başlamışdı. Həmin prosesi o dövrdə Sovet dövlətinin başında duran Sovet və Komünist Partiyasının baş katibi Qarbaçovun ideyası idi
yeniden qurma prosesin başlamışdı və xeyli azadlıqlar hiss olunurdu. Biz de Lənkəranda yeniden qurma naminə Lənkəran xar cəhbəsinin yaradılması barədə qərar qəbul elədik. Maraqlıdır ki, biz o qərarı qəbul edənə qədər o vaxtı Lənkəran xan sarayı təmir olunurdu. Gedib o xan sarayında könüllü işləyirdi, fəaliyyət eləyirdi, zibilləri daşıyırdı, ustalara kömək eləyirdi, həm də bu məsələni müzakirə eləyirdi. Və bizə də o qədər də diqqət yönəltmirdilər. Sonralar biz Sığın qəbirstanlığının bərpası ilə məşğul olmağa çalışdıq. Mən indi də böyük ürək ağrısı və təəssüflə fikirləşirəm ki, Talış xalqının böyük tarixlərindən biri olan Sığın qəbirstanlığını qoruya bilmədi. Onu bizdən sonra məhv elədilər, demək olar ki, məhv elədilər. Oradakı o nadir abidələrdən çox cüzi mənim məlumatıma görə hissəsi qalıb. Ancaq hesab edirəm ki, əgər onları qalıb bugün onları da Talış xalqı özü qoruya bilsə, mən inanmıram ki, Azərbaycan bugünkü hökuməti, hakimiyyəti onu qorumağa cəhd eləsin. O, bizim tarix üçün, bizim tarixin nə qədər qədimli olduğunun bariz, ən qabarıq nümunəsidir. Zabil Bolu, əgər icazə verirsiniz, mən bir haşiyə çıxaram. Buyurun, buyurun, suallar çoxdur, onu da istəyirəm. Yox, mən çox suallara bugün cavab vermərəm, qalsın gələn dəfəyə, yəqin ki, hələ bir dəfə ilə qutarmaq olmaz. Mən, bildiyiniz kimi, 2004-cü ildə Hollandiyadayım. Günlərin bir günü burada Terapul şəhəri var, şəhərin adı belədir. Orada qonaq getdim, dedilər ki, burada bir qəbirstanlıq var, onun adı Hun qəbirstanlığıdır. Mənə maraqlı gəldi və xahiş elədim ki, həmin qəbirstanlığa mənə aparsınlar. Və ona nə üçün Hun qəbirstanlığı dedikləri ilə maraqlandım. Heç kəs mənə heç nə izah eləyə bilmədi. Hər halda Hollandlar mənə izah eləyə bilmədilər. Mən o qəbirstanlığa gedəndə məni şok vurdu. Qurudum qaldım. Bizim Sığın qəbirstanlığının kiçik modeli idi. Bizim Sığın qəbirstanlığında bir qəbirin üstünə əgər 25-30 tonluq daş qoyulmuşdusa, burada həmin daşlar 5 uzağı 10 ton ağırlığındaydı. Və elə yerdəydi ki, Hollandiyanın elə yerindəydi ki, həmin daşlar demək olar ki, yüzlərlə kilometr ərazidə o daşlardan yoxdur. Və eyni ilə bizim Sığın qəbirstanlığının sürəti idi, kiçik sürəti. Hollandlar onu necə qoruyurdular, ilahi? Hər bir daşın üstündə nə isə yazmışdılar. Hər bir daşın qəbrin yanında, düzdür, bizim Sığın qəbirstanlığındakı qəbirlərin uzunluğu haradasa 2 metrə yaxın idi. Burada qəbirlər biraz qısa idi. Ancaq daşlar da Sığın qəbirstanlığında ağırdı, burada kiçik idi. Bununla belə onlar hər qəbri xüsusi mühafizə altında hər cəhətlə onu qoruyurdular. Həmin qəbirstanlığın yanına avtomobil yolunun keçməsinə belə icazə vermirdilər. Bu Hun qəbirstanlığı adı nə üçün ona verdiklərin də mənim üçün aydın deyil. Çünki Hunlara aid elə qəbirlərin olmağı barədə mənim heç yerdə məlumatım yoxdur. Həncə Lənkəranda, Bəlləbirdə Sığın qəbirstanlığı var. Var idi daha doğrusu. Yox, indi yox dərəcəsindədir. Yox. İndi yox dərəcəsindədir. Hollandlar Hun qəbirstanlığını o qədər qoruyurlar. Heç bəlkə də onların tarixinə aidiyyəti yoxdur və yaxud var, bilmirəm. Ancaq bizim tariximiz isə Sığın qəbirstanlığında bizim öz əlimizlə məhv edilib və məhv edilməkdə davam edir. Bu mənim haşiyam idi. Haşiyam üçün çox üzr istəyirəm, ola bilər, yordum sizi. Biz Lənkəranda yenidən qurma naminə xalq cəbhəsinin fəalların diqqətdən haradasa kənarda saxlamaq üçün həmin Sığın qəbirstanlığına gedirdik. Və Sığın qəbirstanlığında qəbirlərin ətrafları kol-kosdan təmizliyə
xalq cəbhəsinin yaranacaq məramnamasını, nizamnamasını müzakirə edirdi. Və beləliklə Lənkəranda yenidən qurma naminə xalq cəbhəsinin yaradılması üçün bütün əsasları qurdu, hazırladı və günlərin bir günü dənizin kənarında 22 may 1989-cu ildə bizə yer verilmədiyinə görə, bizi heç yerə buraxmadıqlarına görə o vaxtki hakimiyyət nümayəndələri, indi onların əksəriyyəti qəribə də olsa müstəqil Azərbaycanın ya deputatlarıdır, ya da ki müxtəlif vəzifələrdə çalışırlar. Biz birinci Lənkəranda yenidən qurma naminə xalq cəbhəsinin konfransını keçirdik və məramnama və nizamnamanı qəbul elədi. Eləcə də orada 9 nəfərdən ibarət, sonralar o ikinci qurultaydı 11 nəfər oldu, xalq cəbhəsinin idarə heyəti seçildi. Lənkəranda yenidən qurma naminə xalq cəbhəsi idarə heyətindən başqa rəhbəri yox idi. Deməli, sədr seçilmədi. Belə qərara gəldi ki, biz kollegial idarə edəcəyik bu təşkilatı və bizə sədr olsa da hər iclasdan iclasa rotasiya qaydası ilə idarə heyətinin üzvləri sədr seçilməklə təşkilata rəhbərlik edəcək. Bu, Lənkəranda yenidən qurma naminə xalq cəbhəsinin yaranışı prosesinin qısa xronikası idi. Qaldı Azərbaycan xalq cəbhəsi. Artıq hələ 88-ci ilin hadisələrində Azərbaycanda bilirdilər ki, Lənkəran cəmaatı, Lənkəran xalqı Qarabağ məsələsinə görə olduqca həssas yanaşmayla bu proseslərdə iştirak edirlər. Ona görə də bizlə daima mərkəzi hakimiyyət arasında əlaqələr var idi və mart ayında hardasa 89-cu ildə biz bilavasitə Lənkəran yenidən qurma naminə xalq cəbhəsinin idarə o vaxt ki müvəqqəti rəhbərliyi hələ konfrans olmamışdı, idarə yeri seçilməmişdi, müvəqqəti rəhbərliyinin təkidi ilə biz Bakıda var olan Azərbaycan xalq cəbhəsi və Azərbaycan varlıq təşkilatının birləşərək bir yerdə fəaliyyət göstərməsini təkidlə xahiş elədi. Bəzi hallarda tələb eləyirdi. Və belə də oldu. Varlıqla xalq cəbhəsi birləşdilər. Onlar təşəbbüs mərkəzi yaratdılar və təşəbbüs mərkəzinə Lənkəran yenidən qurma naminə xalq cəbhəsinin idarə heyətinin üzvü kimi mən də dəvət olundum və iştirak elədim. 16 iyulda Azərbaycan xalq cəbhəsinin 15 idarə heyəti seçildi və 15 idarə heyətinin üzvlərindən biri də mən idim. Bizim bölgəmizdə yeganə mən seçilmişəm ora və 15 idarə heyəti və o vaxt Azərbaycan xalq cəbhəsi də sədri də elə səlahiyyətlərə malik deyil idi. Ta ikinci qurultaya qədər. İkinci qurultayda Azərbaycan Xalq Cəbhəsinin sədrinə səlahiyyətlər verildi. Birinci qurultayda qəbul olunan nizamnamaya görə Azərbaycan Xalq Cəbhəsinin Lənkəran yenidən qurma naminə Xalq Cəbhəsi kimi sədri vəzifəsi var idi, əncə şərti idi. Lənkəran Xalq Cəbhəsində isə o vəzifə ümumiyyətlə sona qədər olmadı. Lənkəran Xalq Cəbhəsinin idarə heyəti bütövlükdə idarə eləyirdi Xalq Cəbhəsinin bütün fəaliyyətini. Belə, başqa deyəsən mənim də yadımda nə... Sual göndəriblər, Quli. Çox qəşəng, çox əla. Mənə biləm ki, bu sualı bir dəvə sizə vermişlər, yenə də ünvanlayıblar. Suallar çoxdur. Mən istərdim ki, bax, indi bir dənə sual, mən əvvəl anons vermişdim yəni müəyyən insanlara. Bir dənə də sual qalıb, bir 10 dəqiqə ondan söhbət, əgər mümkünsə. Demək, mən birbaşa onu telefondan oxuyuram, ona görə ki, indi gəlib mənə. Yazırlar, hörmətli Aqsaqqal, talış məsələsini biz daim gündəmdə saxlayırdıq. Biz saxlayırdıq, bu yazır. Amma indi görürük ki, hətta müxalifət fəalları da talış haqqında danışır və hətta bizimlə razılaşırlar. Hakimiyyət dairələrində də
Bizdə olan məlumata görə talış məsələsi gündəmdədir və onları narahat edir. Xayiş edirəm, çox diqqətlə qulaq asın. Bizi daim ittiham edirlər ki, biz hansısa dövlətlərlə əməkdaşlıq edirik və s. Keçən dəfə Zahirəddin Boli bu haqda danışdı. Sizcə nəyə görə hakimiyyət və ümumiyyətlə Azərbaycan dövləti özü talışın istədiyini versin və talışlar da bu dövlətə müttəfiq olsun və biz birgə demokratik dövlət quraq? Yəni, nəyə görə bizi eşidib bizimlə dost olmaq istəmirlər və bizi məcbur edirlər ki, biz daha güclü müttəfiq axtarıb istədiyimizə nail olaq. Özləri bizi məcbur edirlər buna. Yəni, sual çoxdur, dalı da var. Yəni, mənə bir... Zəmçinə bu, sualı verən Boliyə minnətdaram. Sağ olun, siz də səsləndirdiniz. Boli ilə özü sual verir, özü də cavabın verir. Əvvəla, Talış xalqı onun əsas rəmzi olan bayrağında olduğu kimi çox sülhpərvər xalqdır. Heç kəsin ərazisində göz dikmir, heç kəsə düşmənli göstərmir. Həmişə, bütün zamanlarda, hər vaxtlarda kimlər onun üçün ağır günlərində müraciət eləyib, hamısı üçün qucaq açıb, ən ağır məqamlarda hamısının dadına çatmağa çalışıb, həmişə də öz evinin ən əziz güşəsini qonaq üçün ayırıb. Bugün də talış kətlərinin hamısında hər bir evdə qonaq otağı var. Bəli. Oraya heç kəs girmir. Ancaq qonaq gələndən o otağın qapısı açılır. Biz insanpərvər, insansevər bir xalqıq. Sadəcə bizim varlığımız, yaşamağımıza keçən dəfələr də dedik. Hörmət eləməyən insanlara biz çox qəribə baxırıq. Bax, biz sizi sevirik, biz sizə hörmət eləyirik. Biz sizi özümüzə qardaş sayırıq, qohum sayırıq, can sayırıq, ciyər sayırıq və sizə münasibətiniz nədir? Biz sizin dilinizdə, əsasən Azərbaycanda pantürkistlərə müraciət edirəm. Türklərin də böyük əksəriyyəti mehriban insanlardır. Onlar həmişə bizlə mehriban dolanırlar. Ancaq pantürkizm ideologiyasına mənsub olan insanlar həmişə çalışırlar ki, millətlər arası ədavət, millətlər arası fərqlər qabarıq görsənsin, olsun. Bu onları haradasa sərf edir. Nə üçünsə lazımdır. Ancaq bizə lazım deyil. Bizim üçün düşmən yoxdur. Düşmən o vaxt olur ki, mənim torpaqlarıma hücum eləyirlər, mənim əlimdə olan sərvəti məndən almaq istəyirlər. Bayaq talışlığında, müraciətində dedi, Makedoniyalı İskəndər özü gəlib Hirkana girmədən yanından keçib getdi. Çünki talış xalqının əcdadlarının, kadusilərin böyük döyüşkən bir xalq olduqlarını hələ əvvəlcədən o birinci döyüşdə, o döyüşün adı nə idi, yadımdan çıxdı. O döyüşdə görmüşdü və istəmədi ki, bu mərd xalqına üz-üzə gəlsin. Qavqamil döyüşü. Hə, Qavqamil döyüşündə artıq hiss eləmişdi ki, kadusilər hansı qüdrətə, hansı cəngəvərliyə malikdilər və onlara yaxın gəlmədə onların yanından keçib getdi. Heç yaxın gəlməyi də özünə rəva bilmədi. Sonra Hirkaniya hökumdarı ilə dostluq əlaqələri yaratdı və ilaxır və s. Biz mehriban xalq olduğumuz qədər də cəngəvəri. Ancaq son zamanlar özümüzə qısılmağa bizi elə bil vadar ediblər. Biz həmin o özümüzdən qısılmağa, özümüzdən narazılığa qalib gəlmək istəyirik və meydana çıxmaq istəyirik. Öz varlığımızı təsdiq eləmək istəyirik. Varıq, yaşamalıyıq. Əgər Allah talış adında xalqı yaradıbsa, bu xalq öz dili ilə, öz adət ənənəsi ilə, öz tarixi ilə, öz keçmişi ilə, öz torpaqları ilə var olmalıdır. Öz dili ilə öz çörəyin qazanmağın yollarını bilməlidir, tapmalıdır, ona o verilməlidir.
Onun əlindən heç kəsin ixtiyarı yoxdur. Allah verəni heç kəsin ixtiyarı yoxdur. Məndən alsın. Mən onu Allah verir. Sadəcə bugün çox ağır proseslər gedir. Talışa münasibət. Hərçən ki, sual verən də qeyd edir, müəyyən qədər dəyişikliklər də hiss olunur. Artıq bizim adımızı tutmağa başlayıblar. Artıq bizim varlığımızı təsdiq edirlər. Talış xalqının olduğu ilə hesablaşırlar. Talış xalqının mübariz olub Azərbaycanda göstərdiyi Azərbaycan adında dövlətin quruculuğunda fəaliyyətini dana bilmirlər. Azərbaycan ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirakını, suverenliyi uğrunda verdiyi şəhidləri heç cürə inkar eləyə bilmirlər və hesab eləyirəm ki, bir daha bunlar sübut edir ki, onlar bizim varlığımızla razılaşmalıdırlar və hesab eləməlidirlər ki, mən onların dilində bildiyim qədər o da borcludur mənim dilimdə danışa bilsin mənimlə. Nə üçün bilmirsə, deməli o mənə hörmət eləmir. Eləsə bilər. Mən ona hörmət edirəm. Mən onu sayıram, varlığı ilə hesablaşıram. O da mənim varlığımla hesablaşmalıdır. Mənim mənsub olduğum xalqın dilində məktəbi də olmalıdır. Oxumalıdır. O öz dilində öz şikayətini də eləyə bilməlidir. Allahı ilə öz dili ilə danışma ixtiyarına sahib olmalıdır. Bizə öz Allahımızla, xidomuzla öz dilimizdə dərdləşməyə az qala imkan verilməyib. Və bizi bu adətdən yadırğadı var. Biz yadırğamışıq. Allaha da bizə qardaş deyənlərin dilində müraciət edir. Onlar bundan sevinib bizə minnətdar olmaq əvəzinə onlar daha da bizdən tələb edirlər ki, siz bu dildə danışın, bu dildə oxuyun, bu dildə yaşayın. Öz dilinizdə danışmayın. Varlığınızdan imtina eləyin. Ancaq sual verən bölünün elə Zabil Şinəbı sizlərin bütün bizim talışın özünə hörmət eləyən mənliyi, ləyaqəti, şərəfi olan talışların zəhməti və fəaliyyəti hesabına artıq bizim varlığımız nə hesablaşırlar? Mən elə hesab edirəm ki az keçən müsahibələrin birində də dedim və bəzi ideyaları da irəli sürdüm. İndi gedən proseslərdə bəzi ideyaları artıq yaxın proseslərin Azərbaycanda qurulmasına cəhdlərin elementar hissəciklərini də görmək olur. Ancaq hesab edirəm ki, daha dərindən düşünmək lazımdır. Azərbaycan suverenliyi qurmaq istəyirsə, ərazi bütövlüyünü qurmaq istəyirsə, birinci növbədə onun millətlərə münasibəti tamamilə dövlət səviyyəsində, hökumət səviyyəsində, ictimai səviyyədə kökündən dəyişilməlidir. Münasibətlər tamamilə başqa formada qurulmalıdır. Çünki əlinə silah götürüb özünə müstəqillik qazanan xalq o müstəqilliyi elə belə boş yerə verməz. Gərək onun üçün onun istədiyi şərait yaradılar. Bunun üçün isə nümunə talış xalqıdır. Niyə o nümunə talış üçün yaradılmasın ki? Bütün dünya baxıb başqalarına göstərsin ki, talış xalqı bu nümunəyə malikdir. Əgər siz Azərbaycan tərkibində qalsız, sizə də bu və bundan artıq və ona bərabərliyində hüquqlar veriləcək. 25 ildir bu haqda danışırıq. Heç kəs qulaq asmır. O qaldı ki, qatı millətçilik əhalinin titul xalqının əsasən özünə Azərbaycanlı deyənlər bir balaca kənara çəkilən kimi mən türkəm bağıranlar bilsinlər ki pantürküzm Azərbaycana ancaq ziyan vuracaq. Dağıdacaq Azərbaycanı. İmkan verməyəcək. Azərbaycan ərazi suverenliyinin, ərazi bütövlüyünün qurulmasına böyük maniyə yaradacaq. Bunu qanmalıdır. Əgər bəzi dairələrdə İstər hökumət, istər müxalif dairələrdə, münasibətlərdə dəyişiklik varsa, deməli anlamaya başlayıblar. Ancaq mən üçün o qədər təcrübəlidir ki, adi elementar bir yanaşmanı, insanın münasibətlərin qurulması, millətlər arası münasibətlərin qurulmasında adi elementar məsələ olan qarşılıqlı hörməti 25 ildən sonra bunlar anlamağa başlayıblarsa, vay, dad onların halına. Onlara
çox pilet çatıb və çoxlu cavanların qanı hesabına gəlib çatıb. O balalar, o körpələr qırılmaya bilərdi. Və bugün Azərbaycan əminamanlıq içərisində sərvətlə, bütün ölkə öz sərvətləri hesabına xoşbaxt insanların yaşadığı bir məmləkətə, dövlətə çevrilərdi. Çox təəssüf ki, çox məsələlərdə olduğu kimi, bu məsələdə də çoxlu imkanlar əldən buraxılıb. Yenə də gec deyil. Bugün də qurmaq olar, bugün də yaratmaq olar. Ancaq bir-birimizi dinləyə bilsin, bir-birimizi anlaya bilsin. Əgər bugün Qarabağ icması qurulta keçirdib özünün yeni, ağıllı, daha müasir nümayəndəsini icma rəhbəri seçirsə, bunu 25 ildən çoxdur, 30 ilə yaxındır. Qarabağda xristiyanlar eləyiblər. Bunu talışlar da 25 ildə ediblər. Talışların da icma rəhbəri var. Qarabağda yaşayan xristiyanların da, ermənilərin də icma rəhbəri var. Bugün qurulta keçirdim. Qarabağda yaşayan ermənilər icma rəhbərin seçirlər. Özə Dağlı Qarabağ icma rəhbərin. Deməli, haradasa anlamağa başlayıblar ki, artıq xalqın nümayəndələrinin bilavasitə iştirakı ilə prosesləri davam elətdirməyin vaxtı gəlib çatıb. Hər o vaxtı yenə də əldən buraxmasalar, o proseslərin qurulması üçün mümkün şərait yaratmasalar, Azərbaycan xalqı, Azərbaycan insanı daima müharibə təhlükəsi ilə, müharibədə öz balalarını itirmək təhlükəsi ilə, gənclərin qanının axıdılması təhlükəsi ilə yaşayacaq. Heç vaxtda bu qorxu ilə, bu təhlükə ilə yaşayan insanlar xoşbaxt ola bilməzlər. Bugün mənim üçün çox ağırdır. Həddən ziyada mənə ağır gəlir ki, Qarabağda ən ağır postlarda, ən ağır döyüş yerlərində, hissələrində mərdcəsinə bizim talış balaları xidmət edir. Heç kəs də onlardan narazılıq eləmir. Ona görə ki, onlar vətənə, xalqı elə bağlı insanlardır, balalardır, elə tərbiyə alıblar. Belə balaları olan xalqa hörmət edib onun yaşamına şərait yaratmamaq bütövlükdə talış xalqına qarşı namərdlikdir. Mənim fikrim bu qədər. Çox sağ olun. Əlbəttə bu namərdlik bizə qarşı namərdlik. Son vaxtlarda sual çoxdur. Bax, sizə göstərə bilərəm. Mən bu sualları sizə daha bugün ünvanlamıram. Ona görə ki, vaxtımız da azdır. Vaxtımız azdır deyəndə ki, mən istərdim ki, sizin fikriniz 3 dəqiqə, 3 dəqiqə müddətində, 3 dəqiqə ərzində Əli Həsənovun 2-3 kəlmə ilə Əli Həsənovun məlum bilirsiniz də bəyanatı. Əli Həsənovun məlum bəyanatı barəsində sizin fikriniz bizim üçün, şəxsən bu mənim öz sualımdır, maraqlıdır. Bununla da biz sağollaşarıq sizinlə, narahat olun. Bir neçə cümlə söz deyirəm, Əli Həsənov haqqında danışmaq istəyib, onu şərəfləndirmək istəmirəm. Əli Həsənov kimi insanlar Azərbaycan adına dövlətin nə qədər cılız adamların əlində cəmləşdiyinin bariz nümunəsidir. Bu, dövlətin idarəsində iştirak edən hökumət nümayəndələrinin gədalığının, ifadə üçün üzr istəyirəm, gədalığının bilavasitə nümunəsidir. Bu insanların tərbiyəsi demək olar ki, yoxdur. Onlar tənqidi, təhqiri, hamısını qarışdırıblar bir-birini. Onların bizim haqda verdikləri, dedikləri fikirlər sadəcə öz çirkin əməllərinə haradasa barat qazandırmaq cəhdidir. Mən hesab eləyirəm, Əli Həsənov kimilər nə qədər Azərbaycan dövlət idarəçiliyində iştirak edir. Bu, Azərbaycan dövlətçiliyinə başucalıq deyil. Azərbaycan dövlətçiliyinin ümumiyyətlə tapdaq altına salınması və Azərbaycanda idarə sistemində tərbiyəsizliyin baş alıb getməsinin qabarıq nümunəsidir. Əli Həsənov haqqında bu qədər. Mən artıq daha heç nə demək fikrim yox. Çox sağ olun. Mən tamaşaçılarımıza, yəni protokol xətrinə bildirmək istəyirəm ki, bugün bizimlə müsahibədə
Talış xalqının aqsaqqal kişisi, Talış Muğam Muxtar Respublikasını elan eləyən və indi də hal-hazırda Avropada həmin o Talış Muğam Muxtar Respublikasının mühazir hökumətinin prezidenti olan Əlikrəm Hümmətov idi. Çox sağ olun, Allah amanında biz də sizləri öz tamaşaçılarımız adından, öz adımızdan, dostlarımız adından, OTV kollektivi adından təbrik edirik. Sizə uzun ömür, can sağlığı arzulayırıq. Çox sağ olun. Rey sağ ben. Bu baxışan təbii ki Karlıçıxanın lazım nebe az votmi. Çox sağ olun. Bəzi sözlər bəlkə də lazım deyildi, mən işlətdim. Üzürlü sayın məni. Hər şey yaxşıdır. Minnətdaram. Bir daha yeni iliz, qarşıdakı yeni iliz mübarək. Ötən böyük çiləniz mübarək. Allah sizə xoşbaxtlıq, saadət versin. Harabaxt bu ben, şinə boğun, hovun, şinə çimə millət. Xıdışmanın oğu budur, xıdışmanı çəmə səkru, bakom məkom. خوشم این قد خوشم زبون ازش واسره ساقیا کاری کن امشب و یادم نره باده از نو بده هنوز حواسم به جاست اختیار دلم ساقی به دست شماست مست مستم کن جامو ببر بالا بزن به دست ما می پرستم کن تو عالم مستی امشب شب یلداست مست مستم کن جامو ببر بالا بزن به دست ما می پرستم کن تو عالم مستی امشب شب یلداست شب شب یلدا